qız uşağı üçün qızı daima əsasən 11 yaşından mən buradan bütün analara çağırış edirəm. Xahiş edirəm, təvəqqə edirəm 11 yaşından 20 yaşına qədər qızını hər dəqiqə nəzarətdə saxlasın. Qızın həyatı onun bədənində olan hormonlardan asılı. Hormon artdısa gözü kimi gördüm çıxıb gedəcək qız. Ona görə nəzarətdə saxlamaq, qıza hər şeyi aydınlaşdırmaq, ana deməlidir bunu. Ana tərbiyəli olmalıdır, ana daha savadlı olmalıdır nəinki atadan. Yəni qız uşağının ağlına ümid eləmək olmaz. Hormon olan yerdə özündən asılı deyil. Hormon bilirsiniz nədir? Bilirsiniz nə? Eşq nədir? Məhəbbət nədir? Ümumi kolxoz sözdür. Məhəbbət bədəndə hormonların həddindən artıq üsyan eləməsidir. Aha. Bax, o hormonlar, cinsi hormonlar deyir, testosteron kişi. Bəli. Qadınlarda estradioldur məsəl üçün. Hər ikisində, kişidə də var, qadında da hər ikisindən.